Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Bakıda hoteldə yanğın olub. Neysi24 az lentası istinadla xəbər verir ki, hadisə Əhməd Rəcəbli küçəsində yerləşən Ammar Grand otelində qeydə alınıb. Dövlət yanğından mühafizə texnika və qüvvələri dərhal hadisə yerinə cəlb olunub.